Sənin kimləri göstərmişəm burada gimnaz? Sənin kimləri? Aktrisa Nəzakət Məmmədova ilə həmkarı Kimna Sultanova arasında qalmaqal yaşanıb. Qalanyus xəbər verir ki, Məmmədova Space magazini açıqlamasında Sultanovanın ivanına sərt ittihamlar səsləndirib. O, gimnazın bir Azərbaycanlı xanımına yaraşmayan hərəkətlər elədiyini dələ gətirib. Niyə Azərbaycanlı xanım ayaqlarını göyə qaldırıb yaura burasını açıb şəkil çəkdirsin? Nə lazımdır belə pozlar? Çünnəs ordu ilə sənin kimləri göstərmişəm. Əfsuslar olsun ki, ölkəmizdə belə qadınlar da var. Soykökü bilinməyən insan gəlib mənə nəsə deyəndə pis təsir eləyir. Mən Azərbaycanlıyam, öz dilimizdə dərsəlis danışıram. Qeyd eləyək ki, verilişlərin birində Nəzakət Məmmədova Sultanova haqqında bəzək aktrisalarımız, aktrisa adına ləkəleyirlər. Vacib deyil ki, aktrisa ora burasını açsın və bunu tamaşaçılara nümayiş etdirsin. Nə məcburdur? Həmin aktrisanın mənim kimi 50 yaşı var və özünü seks simvol hesab edir. Nəyə lazımdır sözlərini deyib. Bunun qarşılığında Sultanova nəzakətə aktris adına ləkə gətirən özündən xəbərim var. Hər efirdə düşüy hərəkətlər eləyərkən anam yaşında bir məxluq nədən sözünə borc bilir? Mənim haqqımda danışıb kimlə Sultanovaya söz atmaq. Sözləri ilə qarşılıq verib. Nəticədə hər iki məşhur arasında qalmaqal yaşanıb.